Hansısa rayona gəzməyə gedəndə, orada əsas görməli yerlər, restoranlar, harda əyləncə var, hansı muzeylər var, muzeylərin bilet qiymətləri nətərdir, hansı saatlarda işləyir, yerli xüsusi yeməkləri varmı, festivalı, bayramı və s. Lazım olan bütün məlumatları tapa biləcəyiniz bir yer var. Bu videonun axırında Azərbaycanın istənilən nöqtəsinə getsəz, orayla bağlı məlumatları hardan tapa bilərsinizsə, onu öyrənmiş olacaqsınız. İnformasiya sözü bizim dilimizdə həm də məlumat deməkdir. Bu cür də tərcümə olunur. Birinci hərfi var, böyük i hərfi. Kiçik də ola bilər. O i hərfini haradasa görsəz, bu o deməkdir ki, həmin ərazi ilə bağlı informasiya var orada. Məsələn, alış-veriş mərkəzlərinə girəndə əsasən girişdə olur. Orada görürsünüz i hərfi yazılıb, bir stol var, kimsə əməkdaş olur orada. Yaxınlaşıb soruşa bilərsiniz orayla bağlı istədiyiniz məlumatı. Məsələn, restoranlar hansı mərtəbədədir, bizim soruşduğumuz ya da mənim ən çox soruşduğum burada, məsələn, filan bankın bankomatı varmı? Alış-veriş mərkəzində varsa, hansı küncə qoymuşsunuz onu? Belə şeylər olur. Ya da var, dəmir yolu vağzalında məsələn eyni şeyi görə bilərsiniz. İ hərfi, gedirsiniz qatarların qrafiki, qiymətləri, çıxma saatları və s. Bunları hansı hissədən hansı qatar çıxır və s. Bunları öyrənə bilirik. Bu iki cür ola bilir. Ya dediyimiz kimi bir masa var, bir yer var, orada insan dayanıb sizə məlumatı verir. Ya da yenə i hərfi görürsünüz, böyük bir lövhədir, paneldir, elektron ola bilər, offline, hansısa formada, kağızdan. Orada istədiyiniz yerlə bağlı yenə məsələn alış-veriş mərkəzi deyim, içəri girdiniz, görürsünüz hansı mərtəbədə nələr varsa xidmətləri sıralayır. İndi gəlirik əsas məsələyə. Azərbaycanda 2005-ci ildə hökumət bir də BMT-nin birgə proyekti kimi bir layihə həyata keçirilir. Turizm informasiya mərkəzləri açılır. Yenə informasiya, o i hərfi, o funksiyanı yerinə yetirir, amma işi nədir? Rayon barədə gələn turistlərə məlumat vermək. Bir dənə mərkəz var, ofis kimi. İndi Azərbaycanda haralarda varsa, onu bir videonun sonunda siyahı ilə deyəcəm. Hal-hazırda biz Şəkidəki informasiya mərkəzinin ofisindəyik. Bura gələn adamlar Şəkidə, tutalım, görməli 2-3 dənə yer məşhurdur, bilinir. Xansarayı, Karvansaray, Kişkəndi, 3 dənə. Amma bundan əlavə bir neçə günü doldura biləcək qədər fərqli turistik fəaliyyətlər, aktivitələr var Şəkidə. Bunları öyrənməkdən ötürü insanlar gələ bilir bu ofisə və burada pulsuz, tamamilə pulsuz həm məlumat verilir, həm də onlara xəritə verilir. Məsələn, bax, bu Şəkinin xəritəsidir bir tərəfi, UNESCO-ya daxil olan hissəsidir və görməli bütün yerləri var. Arxa tərəf regionun xəritəsidir. Ya da Şəki bildiyiniz kimi Azərbaycanın sənətkarlıq paytaxtıdır. Ondan ötürü ayrıca bir xəritə var. Burada bütün Şəkidə sənətkarlar kim hansı işlə məşğuldur, onların kontaktları, evlərində bu sənəti, məsələn, dərici var, dəri hazırlayan, evində onu hazırlayır. Evinin adresi də var, harada satış eləyirsə o da var. Bütün sənətkarlıq məhsullarının ya da yenə bu region haqqında məlumatlardır. Bunları tapa bilirsiniz, istəyən ödənişsiz götürə bilir. Burada müraciət eləyən insanların Turizm İnformasiya Mərkəzlərində 99% xaricilərdir. Bizim insanımızda haradansa gedib toplu halda məlumat almaq, informasiya öyrənmək, soruşmaq vərdişi çox da yoxdur. Bizdə necə olur? Hansısa tanışı Şəkiyə gəlib qayıdır, ondan soruşur ki, haralara gedim, sən hara getdin? Tövsiyə üzərinə. Ya da gələndə bir restoranda oturanda ofisiantdan soruşur ki, bu yaxınlarda haranı görə bilərəm? Ya da qaldığı oteldə soruşur. Amma digər tərəfdən, xarici turistlər Şəkiyə gələndə ilk olaraq bu ofisə gəlirlər. Burada bütün məlumatları alırlar və qalacaqları günü ona uyğun planlaşdırırlar. Bu adam yaxındakı dağa da çıxır, Xan sarayına da gedir, Şəkixanovların evinə də gedir. Şəkixanovların evi deyə bir şeyin varlığını Şəkiyə gələn insanların hər halda 90% bilmir. Xan sarayına eyni ilə bənzəyən bir binadır. Xan sarayı zamanında istifadə olunub bir növ hökumət binası kimi. İdarə etmə, rəsmi qərarların verildiyi yer, rəsmi qonaqların qarşılandığı yer. Şəkixanovların evi Xan sarayından piyada 10 dəqiqə məsafədədir. Eyni memarlıq üslubuna aiddir, içi biraz daha az bəzəkli bir yerdir. Bunu bütün xaricilər bilirlər. Ona görə
Sırf bu informasiya mərkəzlərindən istifadə eləmək, məlumatı düzgün mənbədən almaq məsələsini vurğulamağa çalışıram. Azərbaycanlılar Şəki gəlib qaydanda deyirlər ki, getdik, 2 saatda gəzdik, 2-3 dənə yeri piti yedik, başqa heç nə yoxdur Şəkidə. Xarici gələndə öyrənir, həm bu informasiya mərkəzindən, həm də hansısa mənbədən, internetdən hardansa, halvanın bişirilməsinə də baxır, şirniyyatlarla tanış olur, Xan sarayını da görür, Şəki xanovların evini də görür, Kervansarayı da görür, arxasında Şəki xanlarının qəbirstanlıq ərazisi var, xan ailəsinin dəfn olunduğu yerdir. Oranı da görür, başqa yerə gedəndə daha dolğun məlumat sahibi olur. Dediyimiz kimi, turizm informasiya mərkəzlərinin yaradılması prosesi 2005-ci ildən başlayıb. İndi ölkənin hər yerində var. Belə var, məsələn, Qusarda yoxdur, amma Qubada var. Qubadakı turizm informasiya mərkəzi Qusarda məlumatlar da var onda. Hansı rayona getmək istəyirsinizsə, həmin rayonda yoxdursa, yaxındakı rayon, ən yaxındakı rayon hansında varsa, ora müraciət eləyin, oradan məlumatları ala bilirsiniz. Məsəl üçün, Qaxda yoxdur, Şəkidə var, Balakəndə yoxdur və Zaqatalada var həmin mərkəzlər. Mən Bərdəyə gedirdim 2-3 ay bundan əvvəl, çox məhdud bir vaxtım var idi. İstədim ki, gedib ora çatandan sonra məlumat toplamayım, əvvəldən bilim haralara gedəcəmsə, ona uyğun əsas nöqtələri, marşrutumu oradan salım, görüm əsas abidələri və gəlim. Facebookdan yazdım Bərdə Turizm İnformasiya Mərkəzinə, sağ olsunlar mənə çox böyük bir Word dokument göndərdilər. Neçə səhifədir, 40 səhifədir nədir yadımda deyil, belə çox böyüyüdü. Oradan əsas yerlərin hamısı, restoranlar mənzərəsinə görə, xidmətinə görə və ya otellər, otellərin nömrələri və s. Turizm adına nə axtarırsınızsa ölkə daxilində hamısını hardan tapa bilirik? Turizm informasiya mərkəzlərindən. Bunlardan istifadə edirik, çünki buradakı insanlar onun üçün buradadılar, ofislərdədirlər. Ki, qonaq gəlsin, onlara məlumat versinlər. İndi biz Azərbaycan üçün danışırıq, təkcə Azərbaycanda deyil. Dünyanın istənilən hissəsində, əsas şəhərlərdə turizm informasiya mərkəzləri var. Oralara gedəndə yenə sizlərə xəritələr və s. nə varsa, nəyi bilməniz lazımdırsa o məlumatları verirlər. Azərbaycandakı bölgələrimizdəki turizm informasiya mərkəzlərinə də getsəz, həm səfərinizi çox dolğun keçirəcəksiniz, 2-3 gün vaxtınız varsa onun içərisini doldura biləcəksiniz əyləncə ilə, görməli yerlərlə, hər şeylə. Həm də bəzən deyirik ki, görməyə yer çox da yoxdur bizdə, bunun doğru olmadığını görəsiniz. Görəcəksiniz ki, ölkəmizdə turizm potensialı nə qədər zəngindir, amma bizim xəbərimiz yoxdur. Videonun açıqlama hissəsində dediyim bütün məlumatları tapa bilərsiniz. Kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi, paylaşmağı unutmayın.